Salam millet, kanalıma hoş gelmişsiniz. Daha bir qutu açılımı videosuyla karşınızdayım. Bugünkü videodaki qunağımız Bakıda münasib qiyməti əldə edə bilədiyim MMO oyuncusu olan Aula H5Son'dur. Sıçanı Bakıdan almışam, elan saytlarına baxsanız sıçanı görə bilərsiniz. Yox, əgər sıçanı daha ucuz almaq istəsəz, o zaman, yox, aşağıda link yoxdur. Amma siz AliExpress'dən axtarın. Sıçanımız belə bir qutuda olur, sıçanın üstündə həm ingiliscə, həm də... Qutunun ön tərəfində həm ingiliscə, həm də çin dilində yazılar var. Arxa tərəfdə isə bir neçə dildə sıçan haqqında əsas məlumatlar yazılıb. Qutunu açıqda belə bir mənzərə ilə qarşılaşırıq. Sıçanımızın özü və əlavə hissələri, bəs bu nədir burada? Makalatura. Sıçan qutudan ilk dəfə çıxanda bu formada olur. Qutuda qalan əlavə hissələri də götürək. Gördüyünüz kimi belə bir sıçanımız var. Sıçanımız modul tipli bir sıçandır. Lazım olduqda onun hissələrini söküb yerinə digər hissəni taxa bilirik. Ümumi korpusdan əlavə 2 sağ və 2 sol üçün olan hissəmiz var. Sağ tərəfdə heç bir düyməmiz yoxdur. Sağ tərəf üçün olan hissələrin əsas fərqi ondan ibarətdir ki, hissələrin birində bizim atsız barmağımız üçün olan çıxıntı var, digərində yoxdur. Sıçanın ölçüləri də o qədər kiçik deyil. Əgər belə bir sıçan alacaqsınızsa, həmin sıçanı barmaqlarınızla yox, məhz ovuzunuzun içi ilə tutmaq məcburiyyətindəsiniz. İndi sol tərəfdəki hissələrə baxaq. Gördüyünüz kimi bu hissələr bir-birindən üstündəki düymələrin sayına görə fərqlənir. Birinin üstündə 9 düymə var, digərinin üstündə 3 düymə var. Bəs bu hissələr sıçanımıza hansı formada birləşir? Əlbəttə ki, bu hissələr sıçanımıza maqnit vasitəsilə birləşir. Maqnit sıçanın korpus hissəsindədir, digər hissələrin üzərində isə sadəcə dəmir var. Ehtiyac yarandığıda bu modulları dəyişmək üçün vaxt sərf olunmur, həm də hər hansı bir alətdən istifadə eləməyə ehtiyac qalmır. İndi də sıçanımızın kabelinə diqqət yetirək. Standart, amma rəngi biraz qəribə olan USB başlığı var. Ondan başqa yaranacaq hər hansı elektromaqnit dalğalarının sıçanımıza təsir göstərməməsi üçün belə bir qoruyucu var. Kabelimizin uzunluğu təqribən 2 metr, daha dəqiq olsaq 1 metr 80 cm-dir. İndi də sıçanımıza daha yaxından baxaq. Sıçanımızın alt hissəsi bu cürdür, o cümlədən sıçanımızın 10.000 dpi dəstəklədiyi burada da qeyd olunub. Sıçanımızın üst tərəfində də 2 əlavə düymə var, bu düymələri də digər düymələr kimi öz istədiyiniz vəzifəyə qoya bilərsiniz. Sol tərəfdəki modulu ayırsaq, sıçanımızın əlavə 9 düyməsinin hansı formada olduğunu görəcəyik. Bir çox cihazda qarşılaşa biləcəyiniz adi düymələrdir, fərqli heç bir şey yoxdur. Bayaqları dəmirdən olduğunu dediyim modulların sıçana birləşən hissəsi buradır. Sıçanımızın kabeli toxunulmuş formada olan bir kabeldir, başqa kabellərə nisbətən mənə daha yüngül gəldi. Bu da həmin qərbə rəngli dediyim USB başlığı. Sol tərəfdəki iki moduldan birində düymələrin üzündə heç bir yazı yoxdur, amma 9 düymədən ibarət olan modulla düymələr bu formada düzülüb. Sıçanı çoxdandır işlədirən və sıçanda xoşuma gəlməyən yeganə cəhət onun təkər hissəsidir. Videoda da rahatlıqdan görsənir, gördüyünüz kimi təkər olan hissə çox tikanlıdır. Nəysə, indi də yetək kompüter arxasına. Bu sıçanın digər sıçanından fərqli olaraq öz proqramı var. Gördüyünüz kimi belə bir proqramdır. Proqram, yəni konkret olaraq bu sıçana aid olan proqramdır. Proqrama daxil olduqda biz nələri görürük? Burada düymələrimizi sıçanın şəklini, yəni əgər hansı düymənin hansı olduğunu bilmirsinizsə burada göstərir. Burada isə əlavə seçimləri var. Buradan DPI göstəricisini seçə bilərik. Ondan başqa sıçanımızın rəngini seçə bilərik. Mən hal-hazırda söndürmüşəm, amma sizə göstərəcəm. Bu şəklə diqqətlə baxsaq, bu şəkillər bir-birindən biraz fərqlənir. Yəni biz əgər ehtiyac yaransa sıçanımızın 1 və 2 nömrəli, hətta bu düymələri belə dəyişdirə bilərik. Normalda sıçanın üstündə olan bu 2 düymə DPI plus və DPI minus, yəni DPI göstəricisini dəyişdirmək üçün olan düymələrdir. Mən isə həmin düymələri başqa şey üçün istifadə edirəm. Şəkilləri diqqətlə baxsanız görəcəksiniz, yəni burada sıçanın sol tərəfdən görünüşü, burada isə üstdən görünüşü var. Amma burada düymələr gördüyünüz kimi fərqli görsənir. Niyə görə? Baxın, bu sağ tərəfdə olan sıçanın həmin 9 düymə olan variantı üçündür. Sol tərəfdə olan isə sıçanın 3 düyməsinə aid olan variantdır. Sol tərəfə nəzər yetirsəz 6, 7 və 8 nömrəli düymələr var. Burada isə 6, 7, 8 nömrəli düymələr, yəni bu formada bir sıra üzrə düzülməyib. Biz digər modula baxdıqda nəyi görürük? Burada da həmin 7 və 8 nömrəli düymələr. Burada isə 6 nömrəli düymə var. Yəni biz bunu buradan çıxardıb dəyişdikdə, məsələn bunu çıxartdım, bunu qoydum. Baxın, digər düymələr istifadə olunmur, yalnız bu düymələri basıb istifadə edə bilirəm. Bu sıçanın digər sıçanından fərqli odur ki, sıçanın öz yaddaşı var. Yəni mən burada hər hansısa bir profil yaradıb sıçanın yaddaşına yazsam, mən bu proqram olmayan başqa bir kompüterdə sıçanı qoşub işlətdiyim zaman yenə də bu düymələr həmin funksiyaları yerinə yetirəcək.
Burada sol tərəfdə nə var? Sol tərəfdə bir neçə profil yarada bilərik. Bu mənim hal-hazırda işlətdiyim profildir. Ehtiyac yarandığıda öz profilimizi .bkm faili kimi yaddaşda saxlaya bilirik. Hal-hazırda mənim istifadə elədiyim düymə kombinasiyalarını görürsüz. Baxın, yəni burada olan düymələr uyğun olaraq buradan baxıb görəcəksiniz ki, Ctrl-C, Ctrl-V həmişə istifadə elədiyimiz düymələr. Ondan başqa, yəni əlavə olaraq S5 düyməsində DPI-nin 700-də sabit qalmasını seçmişəm. Bu nə deməkdir? Baxın, normalda mən sistemi belə hərəkət elətdirirəm və hal-hazırda mənim DPI-im 2300-dür, amma mən bu düyməni basıb saxlayaraq sistemi hərəkət elətdirdikdə DPI 700-ə düşür. Sol aşağı tərəfdə makro editorumuz var. Bu nədir? Burada daxil olduğumuz zaman istədiyimiz qədər makro yarada bilərik. Makronun özü nədir? Makro bir neçə düymədən ibarət olan düymə kombinasiyasıdır. Məsələn, burada Ctrl-C-ni nümunə göstərim. Baxın, Ctrl düyməsi basılır 11 millisaniyə ərzində. Həmin vaxt ərzində C düyməsi basılır 2 millisaniyədən sonra isə C düyməsi buraxılır. Yeni bir makro əlavə eləmək üçün növ makroya basırıq. Məsələn, adım 963 qoydum. OK-yi basdım. Start rekordu basandan sonra klaviaturadan bir neçə düymə basacağım. Gördüyünüz kimi burada mənim basdığım düymələri və düyməni basdım və buraxdım. Bu nə qədər vaxt apardı? Düyməni buraxandan nə qədər müddət sonra digər düyməni basdım və bu formada istədiyimiz kimi makroları yarada bilərik. Burada da makronun neçə dəfə təkrarlanmasını seçə bilərik. Bəzən MMO oyunlarında bundan istifadə olunur. Normal həyatda isə istifadə etmirəm. Deməli, sistemimizin formada görünüşü var. Əlbəttə ki, sistemimizin işığı var. Gəlin, işığı hansı formadadır? Sistemimizin 6 DPI göstəricisi var. Buradan baxın, hər DPI-ya uyğun olaraq rəngi seçir. DPI-ya aid olan işıq heç vaxt sönmür. Yəni altda olan işığı hal-hazırda söndürmüşəm, amma burada olan işığı söndürmək olmur. Yalnız rəngini dəyişmək olur. Baxın, mən DPI-yi dəyişdim. DPI göstəricisini dəyişdiyim zaman sistemimizin proqramı əlbəttə ki, ideal deyil. Yəni baxın, mən buradan DPI-yi heç cürə dəyişdirə bilmirəm. Gördüyünüz kimi fərq hiss olunmur, yəni əslində sistemin rəngi də dəyişməlidir, rəng də dəyişmir. Ona görə məcbur olaraq bu düymələrdən istifadə eləməli olacağam. Bu düymələrdən istifadə eləmək üçünsə mən təzədən bu düymələri əvvəlki vəziyyətinə qaytarmalıyam. Heç əziyyət çəkmirik, yeni bir profilə daxil oluruq. Gördüyünüz kimi bu düymələr öz yerindədir. Baxın, gördüyünüz kimi yeni bir profildə sistemimiz tam sıfırdan olduğu kimidir. Gəlin buradakı vəziyyəti sizə göstərim. Mən hər bu düyməni basdıqda baxın, sistemimizin DPI göstəricisi dəyişir. DPI göstəricisinə uyğun olaraq sistemimizin təkərində və aşağısında olan rəng dəyişir. Dediyim kimi sistemimiz 10.000 DPI dəstəkləyir. 10.000 DPI çox əsaslıdır. Yəni bu qədər yuxarı göstəricilərdə sistemi istifadə eləmirəm. Maksimum 3600 ola bilər, amma normalda 2400 istifadə edirəm. Gördüyünüz kimi bu rənglər də dəyişir və bu rəngləri lazım olsa əvəzinə, yəni başqa rəng 1 2 3 4 5 6 7 rəngdən birini seçsə, məsələn ağ rəngi seçsəm, DPI-im DPI 2400 olanda sistemimiz ağ rəngdə olacaq və gördüyünüz kimi təmiz ağ rəng deyil, yəni hansı formada ağ rəng deyil. 3 rəng ağ rəngdə lampa yox, mavi, qırmızı və yaşıl rəngli lampaların eyni anda yanmasından alınır. Gəlin sizə sistemimizin işığını göstərim. Sistemimizin işığının müxtəlif variantları var. Ən əsas mən istifadə etdiyim budur, yəni LED off edirəm. Heç Apple basmağa ehtiyac qalmır. Gördüyünüz kimi sistemimizin hal-hazırda altında olan işığı sönülü vəziyyətdədir. Bayaq da dediyim kimi üstdə olan bu işıqları söndürmək mümkün deyil. Sistemimizin işığı tamamen bu hissədə olur. Gəlin bütün variantları sizə göstərim. Reaction olan hissə var. Bizim yəni elədiyimiz, baxın, mən düyməni hər basdıqda gördüyünüz kimi bizə reaksiya verir. Burada reaksiyanın sürətini dəyişmək olur. Məsələn, baxın, anlıq reaksiya baxın, mən basıram, çox geç sönür, amma bu sürəti maksimuma qoyanda daha sürətli baş verəcək. Onun ardından belə bir dalğamız var. Dalğa, yəni bütün rənglər bu formada gedir. Ehtiyac yarandığıda bunun sürətini artıra bilərik. Ondan başqa belə bir rejimimiz var. Qaranlıq otaqda məncə bunu istifadə eləmək daha yaxşı olar. Belə bir rejimimiz var. Bu rejimdə, yəni gördüyünüz kimi polisin müqavikasını oxşuyur və ehtiyac yarandığıda bu rəngləri dəyişə bilirik. RGB rəng palitrasından istifadə olunur. 16 milyondan çox rəng seçimimiz var əlbəttə ki buradan. Yəni hər hansı hazır rəngi buradan seçə bilərik və yaxud rəngin kodun yazmaq vasitəsilə öz istədiyimiz rəngi qoya bilərik. Məsələn, sarı mavi seçdim. Gördüyünüz kimi sarı mavi oldu. Növbəti rejimimiz budur. Bu rejimdə sistemimiz konkret olaraq bir neçə rəngdə amma sabit qalır. Gördüyünüz kimi buradan həmin rəngləri söndürüb, yəni yalnız birini saxlaya bilərik. Belə bir rejimimiz var. Neon adlanır. Gördüyünüz kimi rənglər dəyişir, amma biraz fərqli formada olur. Ondan başqa rəngli quyruq adlanan bir qəlbə rejimimiz var. Rənglər buradan bu formada, yəni işığımız buradan bura qədər ardıcıl gedir, gördüyünüz kimi.
daha bir rejimimiz nəfəs alma, yəni breathing olan rejimdir. Bu rejimdə bir işim, hər hansı bir rəng artır, daha sonra azalır, yerin başqa rəngə verir. Gördüyünüz kimi bunun da sürətini və yaxud hansı rənglərin olmasını buradan tarazlaya bilərik. Yəni birdən fikirləşərsiniz ki, ancaq bu rənglərdir. Yox, yəni öz istədiyimiz rəngləri buradan seçə bilərik. Hər hansı bir kodun yazarıq və yaxud hazır olan rəngi seçə bilərik. Bu rejimdə sesimizin rəngi sabit qalır. Bu rejimdə yəni minimum parlaqlığı 25, maksimum parlaqlığı 100% qoya bilərik və 25-25 addım olmaqla 25-50-75 kimi göstəriciləri bizə seçməyə imkan verir. Ondan başqa ehtiyac yarandıqda bu rəngi də dəyişib istədiyimiz rəngi qoya bilərik. Mən çox nadir hallarda bu işığı istifadə edirəm və işığı istifadə etdiyim zaman bu yəni DPI-də olan rəngi məsələn burdan mavi seçmişəmsə əgər bura gəlirəm lightning-də yəni burdan özümə uyğun olan mavi rəngi seçirəm. Gördüyünüz kimi sisan tamamilə bir rəngdə olur. Yəni yuxarı hissədə, aşağı hissədə bir rəngi göstərir. Ondan başqa burada sisanımızın parametrləri var. Ehtiyac aralığında sisanımızın həssaslığını və yaxud bu ortadakı təkərimizin həssaslığını digər bir tərəfdən double clickin sürətini dəyişdirə bilərik. Digər tərəfdən sisanımızın polling rate var. Bu əslində sisanın oyunda nə qədər gelişmə verəcəyinə təsir göstərən bir parametrdir. Amma mən bu sisanı oyun üçün istifadə eləmədiyimə görə mənim üçün o qədər də problem yaratmır. Yəni 500 oldu və yaxud 1000 oldu mənim üçün heç bir fərqi yoxdur. Sisanımızın ağırlığı o qədər çox deyil. Əgər sisan sizə çox ağır gəlsə, yəni sisanı söküb içində əlavə bir yük var, onu çıxarda bilərsiniz. İnternetdən belə bir siyahı tapmışam. Gördüyünüz kimi bu siyahıda bütün yəni məşhur sisanların nə qədər gelişmə verdiyi göstərilib. Aula H510 isə 13 MS-lə, yəni çox geridə qalır. Bu nə deməkdir? Əgər siz bu sisanı shooter oyunları üçün istifadə edəcəksinizsə, sizə bu sisanı almağa məsləhət görmürəm. Yox, əgər siz MMO oyunu oynayacaqsınızsa və yaxud kompüter arxasında iş görərkən bir çox düymə kombinasiyaları sizə lazım olursa, bu sisanın yan tərəfində olan bu 9 düymə həqiqətən çox kömək olur. Düzdür, sisanımız gedişmə verə bilər, amma yan tərəfdə olan 9 düymə həqiqətən də bizim çox köməyimizə çatır. Dediyim kimi mən sisanı oyun üçün yox, məhz iş görmək üçün istifadə edirəm. Buna görə də həmin gedişmə mənim üçün heç bir problem yaratmır. Nəysə millət, daha bir videonun sonuna çatdıq. Sağ olun, salamat qalın. Videonu bəyənmək və kanala abunə olmağı unutmayın. Videonu paylaşaraq mənə dəstək ola bilərsiniz. Öz fikirlərinizi şərh hissəsində mənimlə bölüşə bilərsiniz. Sağ olun. Axır ki, videosunu çəkdim.